Rayon hüquq mühafizə orqanları, idarə və təşkilat rəhbərləri, din xadimləri, eləcə də ictimaiyyət nümayəndələrinin iştirak etdikləri tədbiri giriş sözü ilə Göyçay rayon icra hakimiyyətinin başçısı açıb. Ümumilli liderimiz Heydər Əliyevin əsasını qoyduğu dövlət-din münasibətlərinin sayəsindəki siyasətin möhtərəm prezidentimiz cənab İlham Əliyev tərəfindən uğurla davam etdirilməsinin nəticəsidir ki, respublikamızdakı din dözümlülük, tolerantlıq dini münasibətdə dövlət siyasəti kimi səciyyələndirilir. Bu fikirləri çıxışında dövlət komitəsinin sədr müavini Səyavuş Heydərov deyib. Milli Məclisin deputatı, Aqrar Siyasət Komitəsi sədrinin müavini Sabir Hacıyev, Qafqaz Müsəlmanlar İdarəsinin bölgə qazisi Əli Məmmədov çıxışlarında dövlətin din və din xadimlərinə qayğısından danışıblar. Bugünkü konferans maarifləndirmə xarakteri daşıyır və konferansda biz bugün ölkəmizdə dini mühitdə cərəyan edən proseslər, tendensiyalar barədə müzakirə apardıq. O cümlədən dünyada dini mühitdə cərəyan edən gərginlik dinamikasının artdığı bir zamanda Azərbaycanda tolerantlığın ən yüksək zirvəsi olan birgə yaşayışın mövcudluğu barədə danışdıq. Bölgəmiz üçün, ölkəmiz üçün çox əhəmiyyətli olan maarifləndirici bir tədbir keçirdik. Ölkəmizdəki dini durum, multikultural vəziyyət və tolerant mühit. Azərbaycan dünyanın yeganə ölkələrindən biridir ki, burada heç bir din ayrı seçkiliyi yoxdur. Bütün insanlar vəhdət şəklində ibadətlərini edə bilirlər. Məzhəb ayrı seçkiliyi yoxdur. İnsanlar dinlərindən, irqlərindən, dillərindən asılı olmayaraq öz ibadətlərini bir yerdə edə bilirlər. Cəmilə Nəsirqızı, Aqil Əsədov, bugün informasiya proqramı üçün.